İlk əvvəl mən başlamaq istərdim qiymət artımından. Bu hərçənd ki gözlənilən idi. 70-ədək məhsulun qiymətinə aksizlərin artırılması dair qərar bu həftə qüvvəyə mindi. Biz onsuz da qiymət artımından və bahalaşmadan şikayət edirik. Bu yeni qərar məhsulların yenidən qiymətlərin bahalaşmasına anonsu hesab oluna bilərmi və təsirləndirirmi? Mən biraz uzağım Bakıdan. Siz nələrin müşahidə etməkdəsiniz? Gültəşin xanım, buyurun. Təşəkkür edirəm. Təbii ki, istənilən qiymət artımı özü ilə bahalaşma gətirir. Söhbət deməli benzinin bəzi növlərinə görə aksiz dərəcələrinin artmasından gedirsə, özdə yəni 1 manatdan 200 manata qiymətlərin artması faktiki olaraq 200 dəfə artımından gedirsə, bu sözsüz ki, müəyyən ciddi bir şəkildə qiymət artımına təsir göstərəcək, yəni benzinin deməli qiymətinin artımına təsir göstərəcək. Hələlik biz bunu müşahidə etmirik, amma yəqin ki, yaxın günlərdə, yaxın zamanlarda biz bu gerçəklikdə üz-üzə qalacağıq. Eyni zamanda deməli alkoqollu içkilərin bütün məmulatlarının aksiz dərəcələri artırılır. Nəticə itibarilə, yəni böyük bahalaşma dalğasının anonsudur. Və düşünürəm ki, yaxın bir neçə həftə ərzində biz bu dalğanın artıq ciddi təsirlərini, ziyan etkilərini görəcəyik. Tofiq bəy, buyurun. Təşəkkür edirəm. Bu aksizlər belə baxanda normalda iqtisadiyyatın idarə olunması üçün çox vacib rıçaqlardan biridir. İqtisadiyyatın, istehsalın, istehlakın, mal dövrəsinin tənzimlənməsi üçün istifadə olunan vacib rıçaqlardan biridir. Ancaq təəssüf ki, Azərbaycanda indiki halda bu aksizlər bir mənalı şəkildə büdcəni doldurmaq üçün istifadə olunan bir vasitə çevrilibdir. Yəni, ölkə iqtisadiyyatını məhv ediblər, bankları talayıblar, büdcəni talayıblar. İndi büdcə boşdur, dövlətin xəzinəsi boşdur, bu pul yığmaq lazımdır. Ona görə bu görünməmiş aksizlərdən istifadə edirlər. Düzdür, məsələn, bax, bundan qabaq biz hadisənin bir şahidi olduq. Əvvəlcə xaricdən gətirilən ayı 95-98 benzinlərinə, aksiz dərəcələrini qaldırdılar. Amma üstündən biraz keçmiş, sonra daha çox istehlak olunan 92 markalı benzin də qiymətini qaldırdılar. Bu bir növ elə bil ilk qaranquşdur. Yəni, elə aksizlər tətbiq edirlər, sonra digər malların, həyat üçün zəruri olan malların da qiymətlərini qaldırırlar. İndi bu son dövrdə məsələn, tütün, alkoqol məhsullarına aksiz dərəcələrini qaldırdılar. Bu artıq anons hesab edilməz. Onlar çox güman ki, yaxın gələcəkdə digər zəruri ərzaq və sənaye məhsullarında qiymətləri qaldırılacaq. Mənə maraqlı deməklə, tütün kimi məhsulun qiymətinin artmasına münasibət necədir? Yəni, adamlar necə hesab edər, doğrudan da yüksək olmalıdır mı? Məsələn, Amerikada da çox yüksəkdir, Avropada da yüksəkdir və eyni zamanda cərimələr qüvvəyə minməkdədir. Buna münasibət necədir? Siz bunu hesab edirsiniz ki, hər halda sivil cəmiyyətdə mümkün olan, qaçılmaz olan tədbirlərdir mi? Yoxsa burada, belə deyək, yenə də Tofiq müəllim dediyi kimi, büdcəni doldurmaq səyləri deyəni bunun arxasında necə hesab edirsiniz? Cəmil müəllim. Bütün hallarda bilirsən, hər ölkənin özünə uyğun qiymət siyasəti olmalıdır və bugünləri biz Azərbaycandakı qiymət siyasətinə Avropa ilə müqayisə edə bilmərik, nə də Amerika ilə müqayisə edə bilmərik. Çünki həm Avropada, həm Amerikada insanların əmək haqları, gəlirləri kifayət qədər yüksəkdir və bütün hallarda onlar aylıq və yaxud da ki, illik gəlirlərinin 20%-dən aşağısın istehlak mallarına xərcləyirlər. Amma Azərbaycanda axı nəzərə almaq lazımdır ki, minimum əmək haqqı vır tut 76 dollar səviyyəsindədir. Və əminliklə sizə deyim ki,
minimumdan yuxarı əmək haqqı da ondan elə də yüksək deyil və bu günləri Respublikanın orta təhsil müəssisələrində, mədəniyyət müəssisələrində, səhiyyə müəssisələrində əhalinin ki çoxluğu bu müəssisələrdə işləyir və bütün bu müəssisələrdə əmək haqları kifayət qədər aşağıdır və belə bir şəraitdə aksiz dərəcələrinin artırılması əhalinin həm maddi vəziyyətinin pisləşməsinə, həm istehlak qabiliyyətinin pisləşməsinə gətirib çıxardacaq və xüsusilə az təminatlı ailələri fəlakətə sürükləyən bir addım olacaq. Və təsadüfi deyil ki, indi əhali arasında buna lağ mənasında Azərbaycan hakimiyyətinin gecə əməliyyatları yaxud səmbər sürprizləri deyirlər. Bir qayda olaraq bunu cümə günündən şənbə gününə keçən axşam və axşamın da son saatlarında bu qərarları elan eləyirlər və bu şənbə sürprizləri insanlara böyük fəlakət gətirir və bu büdcə doldurmaq vasitəsinə ki çevrilir, bunu Tofiq bəy də qeyd elədi. Çünki büdcənin gəlir imkanları kifayət qədər məhduddur. Azərbaycan büdcəsi neftin üzərində oturubdur. Çox maraqlıdır ki, bu günləri məsələn Azərbaycandan neft alan ölkələrdə, qaz alan ölkələrdə qiymətlər kifayət qədər aşağıdır. Həmin aksiz dərəcələri kifayət qədər aşağıdır. Nəinki Azərbaycanda, bu ilk növbədə hökumətin yaratma siyasəti ilə bağlıdır, ölkənin sosial-iqtisadi inkişafı ilə bağlı, maliyyə inkişafı ilə və yaxud da ki, maliyyə böhranından çıxmaqla bağlı hökumətin normal, ağıllı, düşünülmüş bir siyasəti yoxdur və bu siyasət olmadığından, böhrandan da xalqın cibi hesabına çıxmaq istəyirlər. Amma nəzərə almaq lazımdır ki, xalqın, millətin cibində daha bir şey qalmayıbdır. Məsələn, son 3 həftə ərzində təxminən 25 intihar hadisəsi baş veribdir. Bu nəyin göstəricisidir? Bu onun göstəricisidir. Artan qiymətlər, manatın alıcılıq qabiliyyətinin aşağı düşməsi və idxal olunan malların qiymətlərinin durmadan artması, yerli məhsulların qiymətlərinin artması əhalinin nəinki az təminatlı hissəsinə bir zamanlar orta səviyyədə dolanan hissəsinə də artıq bu günləri ağır yük kimi gəlir və nəticə etibarilə yoxsulluğun dərəcəsi kütləvi şəkildə artır. Baxın, insanlar nəyə görə intihar edibdir? Məsələn, 3 gün bundan qabaq işıq pulunu ödəyə bilməyən, deməli, Ağsu rayonunda işıq pulunu ödəyə bilməyən 3 uşaq anası, 36 yaşlı, zavallı bir qadın çıxış yolun özün açmaqda görür. Ondan bir müddət əvvəl banka borcu olan Masallı rayonunda bir vətəndaş məhkəmə yolu ilə onun deməli bank hesabında olan 50 manatı məhkəmə kəsib bank borcuna yönətdiyi üçün adam özünə od vurub yandırıb. Yəni insan ailə elə vəziyyətə düşüb ki, bu günləri 50 manat onun üçün yaşamaq, mövcud olmaq məsələsini çevrilibdir. Bax, belə bir vəziyyətdə büdcəni doldurmağın, digər yolların, daha iqtisadi yolların, daha səmərəli yolların tapa bilməyib. Bunu əhaliyə qarşı yönəltmək sadəcə olaraq soyğunçuluq və talançılıq siyasətidir. Cəmil Əmba, siz bu intihar hallarını deyirsiniz, bu həqiqətən də çox dəhşətli intihar hallarıdır və mən bunu sosial mediadan izlədim. Biz Azərbaycanda, deyək ki, bu barədə televiziyalar bir araşdırma aparırmı, doğrudan da bu öz təsdiqini tapırmı ki, məsələn, həmin o xanım doğrudan da evində neçə gündür işıq kəsilibdir bu yanvarın soyuğunda, onun harası müraciət edibdir mi? Məsələn, mənə çox pis təsir elədi, Güldəgi xanım, mən siz də anasız, yəni bu çarəsizlikdən bu adam necə ola bilir ki, uşaqları məktəbə göndər, sonra get özü və canı
Mən bir cümlə deyim, sonra Gültəkin xanım əlbəttə bu barədə status da yazmışdı və əlavə eləyər. Deməli, məsələ burasındadır ki, bu son həftələr ərzində müşahidə edilənlər təkcə intiharlarla məhdudlaşdırılmır. Məsələn, rayonların birində, kənd yerində işıq puluna almağa gələn deməli elektrik şəbəkəsinin işçisi vətəndaş tərəfindən döyülüb öldürülüb. Yəni insan hesab eləyir ki, adamların deməli ödəmə qabiliyyəti aşağı düşdüyü üçün əsəb göstəriciləri yuxarı həddə çatır və insan çıxılmaz vəziyyətdə qalır. Əlbəttə, heç bir halda insan öldürülməsinə, vətəndaş öldürülməsinə haqq qazandırmaq olmaz. Amma hökumətin borcudur ki, məsələn, o işıq pulun, o qaz pulun artıranda insanların sosial vəziyyətini araşdırsın, görsün ki, insanların bunu ödəmək imkanları var ya yoxdur, yaxud kütləvi şəkildə işsizlik, iş yerlərinin bağlanması və işsizlik olur. Məsələn, əvvəl verilən sosial müavinətləri kəsiblər, artıq bu büdcə ilindən onları vermirlər. Bütün bunlar hamısı əhalinin vəziyyətinin pisləşməsinə gətirib çıxardır. Ümütsüzlük intiharların başlanğıcıdır. Buyurun Gültəkin xanım. Çox sağ olun, Sevinç xanım. Birinci onu demək istəyirəm ki, bu intihar konkret Ağsu rayonundan, Ağsu rayonundan bir xanımın, bir qonağın, üç övlad anasının intiharı ilə bağlı məlumatı həmin kimi icra nümayəndəsidir. Yəni, icra nümayəndəsinin dediyinə görə, onun sözlərinə görə, bu ailə kasıb, çox-çox kasıb, çox məhrumiyyətlər içində yaşayan, amma çox namuslu və sadə, təmiz bir ailə imiş və bir neçə gün bundan əvvəl həmin ailənin işığı kəsilmiş. Yəni 280 manat işıqlı borcu olduğuna görə ailənin işığı kəsilmiş. Yəni bu xəbər uydurma deyil, bu xəbər yalan deyil, bu həmin kəndin icra nümayəndəsinin özünün dilindən mətbuatın qeydə aldığı və paylaşdığı bir xəbərdir. Təbii ki, heç bir intihara haqq qazandırmaq mümkün deyil, xüsusilə də ananın intiharına haqq qazandırmaq olmaz, üç övladını taleyin ümidini buraxan qadının intiharına haqq qazandırmaq olmaz. Amma əgər intiharlar bu qədər sistemli xarakter alıbsa, bu qədər kütləvi hal alıbsa, bu intiharın sosial səbəblərini axtarmaq lazımdır və təəssüf olsun ki, bugün Azərbaycanda baş verən intiharların böyük əksəriyyəti psixoloji səbəblərdən yox, sosial məhrumiyyətlərdən doğur, sosial çətinliklərdən, ehtiyaclardan, əzab əziyyətlərdən doğur. İnsanlarımız artıq o səviyyə gəlib çatıb ki, onlar çıxış yolunu sadəcə intiharda görürlər. Həmin o qadın ananı fikirləşək, təsəvvür edin, qışın soyuğudur, yanvar ayıdır və Ağsunun kəndində bir neçə gündür evdə işıq yoxdur. Böyük ehtimal o kəndin qazı da yoxdur və o xanımın evində, intihar edən xanımın evində başqa isitmə imkanları da olmuyor. Yəni o qadının övladları bir neçə gündür evdə soyuqdan donurlar və həmin qadın yemək pişirə bilmir. Yəni o övladlarına isti çay verə bilmir, yemək pişirə bilmir, onların qayğısına qala bilmir və üzərinə Azərbaycan insanının üzləşdiyi digər məhrumiyyətləri, digər sıxıntıları, maddi sıxıntıları gəlin, üst-üstə təsəvvür edin o qadının vəziyyətini və bu oradan da dəhşətli bir mənzərədir. Yəni, əgər Azərbaycanda bir tərəfdə bir ana, üç övlad anası 280 manata görə intihar edirsə, bir gənc 50 manata görə intihar edirsə, yəni məhkəmənin onun kartında olan, onun bank hesabında olan sonuncu pulunu, 50 manatını deməli müsadirə etməsinə etiraz əlaməti olaraq intihar edirsə, bir gənc, bir tələbə 600 manat təhsil haqqına görə intihar edirsə, bu çox fəlakətli bir mənzərədir və bu həm də ona görə fəlakətlidir ki, bu qədər dəhşətli intiharların fonunda Azərbaycanda tamamilə başqa bir proses baş verir. Azərbaycanda məsələn, Beynəlxalq Bankın oliqarxlar tərəfindən talan edilmiş, yeyilmiş, dağıdılmış, mənimsənilmiş 6 milyard vəsaitin 6 milyard dollarlıq vəsaiti Azərbaycan büdcəsi hesabına ödənilir. Və bugün artıq London məhkəməsi
deməli bir Amerika şirkətinin və Rusiya Sberbankının beynəlxalq banka qarşı iddiasını təmin etdi və onlara da üst-üstə 520 milyard dollar, yəni 885 milyard milyon dollar, yəni 885 milyon manat, 1 milyarda yaxın dəyərində, 1 milyard manata yaxın vəsait ödəməlidir beynəlxalq bank. Böyük hesabla bu da beynəlxalq bankın sağlamlaşdırılması deməli siyasi çərçivəsində Azərbaycan dövlət büdcəsinin hesabına ödəniləcək, Azərbaycan vətəndaşının cibinə girməklə ödəniləcək. Azərbaycanı bax həmin o intihar edən anasının deməli tələbəsinin gəncinin haqqını haqqı yeyilərək ödəniləcək. Necə olur ki bu dövlət oliqarxların konkret olaraq ünvanı bəlli olan, adı bəlli olan deməli beynəlxalq bankdan 100 milyonlar, minlər talayan oliqarxların milyardlarını bu dövlət qarşılayır, onları deməli hesablarını bağlayır, ödəyir qarşılığını. Amma Ağsudan, Ağsunun bir kəndində bu ölkə üçün, bu vətən üçün əsgər yetişdirən və oğlu gələcəyin əsgəri olan, hərbi məktəbdə təhsil alan, iki digər körpəsi isə yanında kənddə olan bir qadının, bir ailənin, yoxsul bir ailənin, sosial müavinəti kəsilmiş bir ailənin 280 manat bir işıq yolunun qarşılamır. Necə olur ki, bu cür zəngin dövlət bir gəncin, istedadlı bir gəncin, savadlı bir gəncin 600 manat təhsil haqqını qarşılaya bilmir, amma əvəzində Gürcüstanda olan bütün erməni kilsələrinə pulsuz qaz verir, onların istilik problemlərini həll edir. Azərbaycan dövlətinin əsas vəzifəsi Azərbaycan vətəndaşlarının hüquq və azadlıqlarını qorumalıdır. Və o qadının, o ailənin hüquqları var. O qadının yaşamaq hüququ var, o ailənin normal sosial təminat almaq hüququ var, o ailənin normal övladlarına təhsil vermək hüququ var, o ailənin normal sağlamlığını qorumaq hüququ var, tibbi sığortadan dünyanın normal ölkələrinin istifadə etdiyi üstünlüklərdən istifadə etmək hüququ var. O ailənin hüquqlarının heç birini dövlət təmin etmir və bunun qarşısında iş vermədiyi, sosial yardım ayırmadığı, ehtiyaclarını ödəmədiyi bir ailəni bu qədər çətin vəziyyətlə üzləşdirir və ondan 280 manat, yoxsul bir ailədən 280 manat işıq bunu tələb edir. Amma bunun qarşılığında Azərbaycanda heç kimə məlum olmayan bir şirkət bir il ərzində offshore-lara 1 milyard dollar vəsait köçürən bir şirkətin 31 milyon vergi borcu sadəcə ona bağışlanılır. Yəni bu qərara gəlinir ki, bu şirkətin ölkədən 1 milyard pul çıxaran şirkətin maddi vəziyyəti ağırdır. Ağsuda intihar edən qadından fərqli olaraq onun maddi vəziyyətini dövlət anlayır, başa düşür, onu anlayışla yanaşır və onun 31 milyon vergi borcunu silir. Yəni bu artıq hər şey deməkdir. Yəni burdan artıq anlaşılır ki, dövlətin vətəndaşı olan münasibəti necə bir münasibətdir? Ən azından mənim gördüyüm qədər, yəni erməni keşişlərinə olan münasibətdən qat-qat pis bir münasibət oluşur. Yəni mən çox özür istəyirəm, bəlkə də biraz sərt danışıram, amma mən özüm də anayam, özümün də övladım var və o qadının faciəsini gözümün qabağına gətirəndə mən ona laqeyd yanaşa bilmirəm. O həqiqətən bir millətin faciəsidir, həqiqətən bir ailənin faciəsi deyil, bir kəndin faciəsi deyil. O bütün bir millətin faciəsidir. Tofu müəllimə, siz demək istəyirdiniz? Deyərəm, bəli. Yəni bu məsələdə bütün sualların cavabı var. Normalda insanlar hansı hallarda intihar edə bilərlər? Məsələn, əqli problemi var və ya məsələn psixoloji sarsıntıya, pozuntuya məruz qalır. Məsələn, sevgilisi ondan üz döndərib insan gedib intihar edir. Başqa hallarda isə bunun cavabı bircə dənədir. İnsan buna vadar olur. Ölüm nədir? Ölüm İnsan üçün ən dəhşətli şeydir və insanları məcbur eləmək üçün adətən onu ölümlə hədələyirlər, ölümlə təhdid edirlər. İnsan əgər özü ölümünü seçibsə də deməli bu buna vardar olurdur. Bunun başqa bir cavabı yoxdur. Əziz canına, doğma canına qıyırsa deməli insan nə qədər düşünüb, daşınıb bundan başqa çarə yoxdur. Və adam necə intihar eləməsin ki, məsələn, hər rübün sonunda, ilin sonunda İlham Əliyev yığır o oliqarx nazirləri başına və televiziyada canlı yayını göstərir ki, ölkədə inkişaf belə gedir, firavanlıq, sosial təminat, insanların heç bir qayğısı yoxdur, dünya bizə həsəd aparır, paxıllanır, o insan intihar eləməz, neynəsin? O, normalda məsələn, o fikirləşə bilərdi ki, bəlkə bu yer
Hökumətdir mənim dərdimi bilməyən, mən yuxarılara şikayət edeyim, parlamentə, hökumətə, prezidentə. O görür ki, bu yalanın başında hökumətin başçısı, dövlətin başçısı durur, onun əli hər yerdən üzülür. Və mən şübhəsiz deyirəm ki, bu intihara itəliyən, onları təhrik edən bu YAP rejimidir. Sadə vətəndaş görür ki, məsələn, prezidentin qızı hansısa tədbirdə rəfiqələrlə 5-10 min dollara, məsələn, bir şampan şərabı, yəni bir dənə çaxır, şərab alıb içir, o necə narahat olmasın? Dünyanın müxtəlif ölkələrində mənasız Heydər parkları, Heydər müzeyləri yaradılırsa da, yəni bizə dəxil olmayan ölkələrin paytaxtları abadlaşdırılırsa, orada müzeylər tikilirsə də, bu insanlar niyə fikirləşməməlidir ki, biz bu ölkədə artıq adamıq? Artıq adam da fikirləşir, bu həyatda niyə qalmalıyam? Ona görə bu sualların cavabını tapmaq heç kəs üçün çətin olmamalıdır. Elə o intiharlar onu sübut edir ki, hamı niyə belə yaşamağının səbəbini dəqiq bilir. Əks halda insan fikirləşir, bax, məsələn, rayonda indi o Ağsuyunun İlxıçı kəndində o xanımın intihar eləməsi səbəbini. Xanım fikirləşə bilərdi, bələdiyyə var, icra nümayəndəli var, icra hakimiyyəti var, bölgə, həmin dairədən deputat var, Bakıdakı bu qədər orqanlar var. Heç birinin qapısına getməyib, deməyib və yaxud gedib heç birindən heç nəticə hasil olmuqdur və axırda bu adım atmağa məcbur olubdur. Yeri gəlmişkən, işıq pulunu ödəməmək, o sonuncu damla ola bilər. Təkcə işıq puluna qalsa, bəlkə də xanım dözərdi, ya bir ay işıqsız qalardı, ya başqa yolla xahiş edərdi. Problemləri o qədər toplanıb ki, üst-üstə. O xanım fikirləşib ki, da bu nə olsun, işığı bir tər yola verdim. Başqa şeylər var, uşağın əyin başı var, yemək var, başqa məsələlər var. Heç şey görmür. Yəni, tunelin sonunda da işıq görmür və çarəsiz qalır. Və bu ölkədəki o siyasi məhbuzlar məsələsindəki bu hakimiyyətin birbaşa rolu olduğu kimi, yəni danılmaz şəkildə zaman gələcək bu intiharlar o qədər çoxaldı ki, böyük bir statistik əmələ gəldi. Bunları da obyektiv bir tərəfsiz qaydada araşdanda məlum olacaq ki, bu intiharların səbəbkarı bu rejimdir və ona görə də o həm hüquqi, həm də mənəvi məsuliyyət daşıyır. Siyasi məhbuslardan danışmışkən bu həftə HCP sədrinin müavini və sonuncu azadlıqda olan müavini Gözəl xanım Bayramlıya məhkəmə hökmü oxundu, 3 il azadlıqdan məhrum edildi. Mən bilirəm, mən oxumuşam sizin də bu məsələdə fikirlərinizi və hamı üçün çox kədərli bir xəbərdir bu. Amma mənə bilirsiniz, maraqlı gələn nədir? Bax, bu cür qərarları verən hakimlər vardır. Biz nələri bilirik? Yəni, burada bizim də bir cəmiyyət olaraq bir rolumuz varmı? Ki, bəlkə biz özümüz də hakimlərin vicdanlı, şərəfli qərarlar çıxarmasına həvəsləndirmirik. Yəni, siz özünüz bax, bu cür hakimlərin belə qərəzli siyasi qərarlar verməsinin arxasında nəyi görürsünüz və bununla bağlı bir cəmiyyət olaraq biz nəsə eləyə bilərik mi? Bilirsən, Sevinç xanım, ən pisi odur ki, bu ölkədən milyardlarla vəsait oğurlanır və oğurlanmış vəsaitlərin üstü açılır. Bunu oğurlayanlar utanmırlar buna görə. O milyardları oğurlayanlar artıq utanç hissini itiriblər. Həmin o hakimlərdə o necə deyərlər, hüquqi oğurluğun bir başqa formasıdır. Onlar da artıq çıxardığı hökmlərə görə utanç hissini itiriblər. Çünki cənab İlham Əliyev bu ölkənin məhkəmə sistemi bütövlükdə bir dekorasiya çeviribdir. Və hüquq sistemini ümumiyyətlə məhv edibdir. Bu onun bilavasitə onun apardığı idarəçilik siyasətinin bilavasitə nəticəsidir. Və bu günləri məhkəmə orqanları, ümumiyyətlə hüquq mühafizə orqanları, prezident aparatının bir şöbəsindən də aşağı səviyyədədir. Məsələ burasındadır ki, müstəqil məhkəmə orqanı olmadığı üçün məhkəmə orqanları bilavasitə icra strukturunun əlində cəza aparatına çevrildiyi üçün hakimlər icra strukturları tərəfindən təyin edilir, idarə edilir, verilən bütün tapşırıqları canla başla yerinə yetirirlər. Gözəl xanıma gəldikdə, bilirsiniz, şübhəsiz ki, Gözəl xanım çox saxta bir ittihamla tutulub. Yəni, bu ittiham o qədər saxtadır ki,
Onun saxtalığı müəyyən etmək üçün nə hakim olmağa ehtiyac yoxdur, nə müstəntiq olmağa ehtiyac yoxdur. Yəni prosesin saxtalığı, bu planın saxtalığı göz qabağındadır. Biz gözəl xanımın məhkəməsində iştirak elədik. Bu tamamilə quraba bir işdir. Heç bir hüquqi əsasları yoxdur. Gözəl xanım siyasi mülahizələrə görə tutulub, öz mübarizəsinə görə tutulub, Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin muavini olduğuna görə tutulubdur, Milli Şuranın rəhbərliyinə daxil olduğuna görə tutulubdur. Mən keçmək istəyirdim növbəti mövzuya. Bu həftə biz Davosda Prezident İlham Əliyevin Davos çərçivəsində diskussiyalarda çıxışında maraqlı məqamlar eşitdik kifayət qədər və onlardan biri, məsələn, Azərbaycanda artıq neft dövrünün başa çatması, neftin keçən gün olması, Azərbaycanın ölkənin post-neft dönəmi yaşaması barədə dedikləri idi. Mənim axı sizin buna münasibətiniz necə oldu? Bilirsən, mənə elə gəlir ki, İlham Əliyev bu sözləri uzun müddət ölkənin içərisində deyirdi. İndi eyni iqtisadi rəqəmlərlə, inkişaf nağılları ilə, nə bilim, neft erasının qutarması ilə bağlı beynəlxalq məclislərdə məlumat verir. Əvvəla, neft erasının bitib-bitmədiyi müəyyən eləyən İlham Əliyevin çıxışı deyil, Azərbaycan büdcəsinin vəziyyətidir. Bu günləri Azərbaycan büdcəsinin gəlir hissəsi bilavasitə və bilvasitə 90%-ə qədəri neftdən asılıdır. Neft erasını necə qurtarır ki, bugün Azərbaycan büdcəsi bütövlükdə neftin üzərində oturubdur. Və hələ ki, bu ölkəni az çox ayaqda saxlayan neftdir. Çünki Azərbaycan hökumətinin kəramətindən ayrı bir sahənin inkişafı yoxdur. Yəni, bilirsiniz, ümumiyyətlə İlham Əliyevin iqtisadi təsəvvürləri çox məhduddur. Mən heç bunun bir iddia kimi də irəli sürmürəm. Hökmən deyil ki, prezident hər şeyi bilsin. Amma bununla bərabər elə elementar şeylər var ki, prezident bunun fərqində olmalıdır. Və əgər 2 ildə Azərbaycanın ümumi daxili məhsulu 2 dəfə azalıbsa, bu o qədər böyük göstəricidir ki, inkişaf nağılı danışana qədər 2 dəfə azalmış iqtisadiyyatın ən azından bərpası, irəlləyişi ilə bağlı bir şeylər fikirləşmək lazımdır və bu böhrandan çıxış proqramı deyilən bir şey yoxdur. Məsələn, bir təxminən 1 ildən biraz artıq böyük təmtəraqla yol xəritələri hazırladılar. Səhv eləmirəmsə, bir 10 istiqamət üzrə yol xəritələri hazırladılar, xarici mütəxəssislər çağırdılar və bu yol xəritələrinə də xeyli xərc çəkdilər. Hani o yol xəritələrinin nəticələri? Hansı sahədə o yol xəritələri işlədi? Deməli, buradan belə bir nəticə çıxır ki, məsələ yol xəritəsinin olub-olmamasında deyil, məsələ işlək bir mexanizmin, işlək bir hökumətin olmasındadır, işlək bir idarəçilik sisteminin olmasındadır və İlham Əliyev bu idarəçilik sistemi ilə, bu korrupsiyoner, kriminal, oğru dəstəklə, lap Birləşmiş Ştatların, nə bilim, Qərbi Avropanın ən inkişaf etmiş proqramlarını da gətirdib hazırlıqda, onun nəticəsi sıfıra bərabər olacaq. Çünki bu ölkədə hakimiyyətdə oturanların, məsələn, bu London offshore şirkətləri, mülkiyyət, natəmiz yollarla mülkiyyət alınması, ayrı-ayrı vəzifəli şəxslərin büdcə talançılığı, keçmiş milli təhlükəsizlik işi ilə bağlı baş açılanlar, Rabitə Nazirliyinin işi ilə bağlı açılanlar dəhşətli bir mənzərəni ortaya qoydu. Köçürmə deməli, rekvizitləri var ortada. Tək bu deyil axı, silah alverindən də baş nazirin mavinin
deməli hesablarına şapka gəlirdi. Bilirsiniz, ərazisi işğal olunan ölkənin yüksək dövlət məmuru silah alverindən şapka alırsa, 20% torpaqları işğal olunan ölkənin Müdafiə Nazirliyi gizli offshore şirkətlərə milyonlarla vəsait gözləyirsə, bundan böyük vətənə xəyanət hadisəsi yoxdur. Güldəki xanım, mən bunu sizdən soruşmaq istəyirəm. Çox sağ ol Cəmil bəy. Bax, həmin o investorlarla görüşdə Prezident İlham Əliyevin çıxışına münasibət. Yəni, sizcə bütün bu Cəmil bəyin dedikləri beynəlxalq mətbuatda öz əksini tapıbsa, onu oxuyanlar varsa, vaydı. Məsələn ki, ora gələn investorlar da bunları oxuyub gəlirlər, onlar öz ev tapışıqlarını edib gəlirlər. Yəni, bütün bunlar sizcə Prezidentin deməsi ki, artıq biz neftlə sağlaşmışıq, vidalaşmışıq, qeyri-neft qeyri-neft dönəmini yaşayır, korrupsiya ilə mübarizə aparılır, investorlar üçün hər cür şərait yaradılıb da. Yəni, bütün bunlar necə qarşılanır? İnandırıcıdır mı? Və ümumiyyətlə, bu inkar siyasəti özündə oldu mu? Hər hansı, dünyanın hər hansı bir ölkəsində iqtisadiyyatın vəziyyətini, azadlıqların vəziyyətini, o cümlədən iqtisadi azadlıqlarının vəziyyətini göstərən konkret indikatorlar var. Beynəlxalq təşkilatlar, nüfuzlu beynəlxalq təşkilatlar hər il ölkələrin azadlıq indekslərini, azadlıq reytinqlərini dərc edirlər. Elə bir neçə gün ondan əvvəl deməli, həmin indekslərin növbəsi biri açıqlanıb və məlum olub ki, Azərbaycan azadlıq indeksinə görə dünyanın ən geridə qalmış ölkələri sırasındadır. Yəni, təxminən dəqiq yadında deyil, hərəsə 130-cu yerlərdə yerləşir. Gürcüstan həmin indeksə görə, azadlıq indeksinə görə dünyanın 40-cı ölkəsidir. Ermənistan 54-cü ölkəsidir. Və hər hansı bir investor, yəni ölkəyə, Azərbaycana və başqa bir ölkəyə pul qoymaq istəyən insan, yəni pulu olan adam, sözsüz ki, ora getməmişdən öncə araşdırma aparır. Heç kim müasir dünyada öz vəsaitlərini tanımadığı, bilmədiyi, perspektivləri haqqında təsəvvürü olmadığı bir ölkəyə yatırmır. Və hər hansı bir investor konkret ölkəyə getməmişdən əvvəl o ölkəyə maraqlanır. Və o həmin investor öyrənəndə ki, Azərbaycanda azadlıq indeksi 130-cu yerdə qərarlaşır. Azərbaycanın qonşuluğunda, Gürcüstanda həmin indeks 40-cı yerdir, səviyyədədir və Ermənistanda 54-cü yerdədir. Bu, deməli, investor hansı ölkəyə gələcək? Yəni, mənə elə gəlir ki, bu sualı artıq heç müzakirə etməkdə düzgün deyil. Və ölkədə iqtisadi azadlıqların, iqtisadi inkişafın əsas təminatı azad məhkəmədir. Azad məhkəməsi olmayan heç bir ölkədə iqtisadiyyat inkişaf edə bilməz. Çünki iqtisadi müstəqilliyi təmin edən orqan, struktur məhz ölkənin azad məhkəmə sistemidir. Əgər azad məhkəmə sistemi varsa, deməli, mülkiyyət toxunulmazlığı. Mülkiyyət toxunulmazlığı olmayan ölkə inkişaf edə bilməz. Düzdür, konstitusiyamıza görə Azərbaycanın mülkiyyət toxunulmazdır. Hətta bizim dinimizə görə belə mülkiyyət, İslam dininə görə mülkiyyət müqəddəsdir, ona toxunmaq olmaz. Amma gəlin görə konstitusiyaya görə toxunulmaz, dinimizə görə müqəddəs olan bu mülkiyyətin Azərbaycanda vəziyyəti hansı səviyyədədir? İnsanları günün gün orta çağı yaşadıqları evlərinin başlarına qoydular, insanları zorla dədə-baba evlərindən çıxardılar, insanları mülakin əlinə alırlar. Belə vəziyyətdə hansı investor Azərbaycana vəsait yaşadır? Bilirsiniz, konkret göstəricilər var, konkret iqtisadi rəqəmlər var. Əgər dövlət büdcəsinin 60% neft fondundan transfer hesabına formalaşırsa və ildən ilə dövlət büdcəsində neft fondundan köçürmələrin payı artırsa, neft sektorunun hansı inkişafına qarşına olur və orta bir misal. Bu neft sektorunun inkişafı konkret olaraq sənayenin, ağır sənaye olsun, yüngül sənaye olsun, kənd təsərrüfatı olsun, hansı sahəsinin böyük ünsəsinə inkişafını ehtiva etməlidir. Yəni, ölkə konkret olaraq hansısa məhsulları ilə tanınmalıdır, dünyaya hansısa brendini təqdim etməlidir. Bugün Azərbaycan neftdən başqa dünyaya nəyini təqdim edə bilir? Bugün Azərbaycanda neftdən başqa xaricə ixrar etdiyimiz məhsullar pomidordur. Yəni, Türkiyə ilə Rusiya arasında
olan müəyyən deməli narahatlıq, narazılıqlar, müəyyən konflikt fonunda Azərbaycandan Rusiya pomidor deməli ixracı artmışdı. Azərbaycanın xaricə satdığı məhsul qismən pambıqdır. O pambıq ki, onun istehsalına, onun əmələ gəlməsinə daha da çox vəsait qoyulur. Yəni, o pambığa 100 milyon vəsait qoyulursa, oradan yalnız 50 milyon, 60 milyon gəlir götürür. Yəni, faktiki olaraq zərərli bir sahədir. Bundan başqa Azərbaycanın heç bir ixrac məhsulu yoxdur. Və əgər ölkədə bir ixrac məhsulu iqtisadiyyatın hansı şəkillənməsindən danışmaq olar, qeyri neft sektorunun hansı inkişafından danışmaq olar. Bilirsiniz, Sevinç xan, bu çox prinsipial məsələdir. Uzun illər Azərbaycanda qeyri neft sektorunun inkişafına ona görə əngəl yarandı ki, bu ölkədə təminatlı təbəqə olmasın. Bu ölkədə öz ayaqları üzərində duran, öz sözünü deyə bilən orta təbəqə formalaşa bilməsin. Çünki bütün azad demokratik cəmiyyətlərin hərəkət verici qüvvəsi orta təbəqədir. Və bütün normal inkişaf edən ölkələr də kiçik və orta sahibkarlıq üzərində inkişaf edən ölkələrdir. Margaret Thatcher'in çox sevdiyim bir sözü var. Görünür, hakimiyyət də onu çox yaxşı öyrənib və əxs edib. Bütün azadlıqlar iqtisadi azadlıqlardan başlayır. Və məhz buna görə də insanların iqtisadi azadlıqları olacağı təqdirdə digər azadlıqların da tələb edəcəklər. Siyasi azadlıqların tələb edəcəklər, digər azadlıqların tələb edəcəklər. Və bu qorxunu önləmək üçün, bu narahatlığı önləmək üçün Azərbaycan hakimiyyəti uzun illər belə bir siyasət aparıb ki, bu ölkədə konkret olaraq bir oğuz, Ariqafdan başqa, dövlətin ən yüksək səviyyəsinə təmsil olunan rəsmilərdən başqa heç kimin ciddi biznesi ola bilməz, heç kim normal istehsalatla və normal ümumiyyətlə bizneslə məşğul ola bilməz və uzun illər biznesin, məhz buna görə biznesin normal inkişafına süni əngəllər yaranır. Məhkəmə səviyyəsində əngəllər yaranır, yerli hakimiyyətlər səviyyəsində polis, prokurorluq və s. orqanlar səviyyəsində əngəllər yaranıb və bugün hətta neft qiyməti aşağı, qiymətləri aşağı düşdü bir vəziyyətdə, neftin istehsalı azaldığı bir vaxtda, dövlətin deməli neftdən əldə etdikləri gəlirlər azaldığı bir vaxtda belə hakimiyyət bu iqtisadi azadlıqları təmin etmək iqtidarında deyil, gücündə deyil. Çünki anlayır ki, insanları iqtisadi azadlıqlarını təmin etmək onun sonunu gətirə bilər, onun mövqelərini zəiflədə bilər. Ona görə də qapalı bir dairə alınıb, qapalı bir çevrə alınıb, iqtisadiyyat çöktür, iqtisadiyyat çox tənəzzülə dönür. Ölkə böhran, iqtisadi böhran həddindədir. Digər tərəfdən hakimiyyət qapıları açmır, pəncərələri açmır. Hətta deməli sahibkarlara nəfəslik açmaq belə niyyətində deyil. Bu da ölkənin çox acınacaqlı perspektivlərindən xəbər verir və reallıq gözümüzdədir. İndiki vəziyyətdə nəinki qeyri-neft sektorundan şaxələnməsindən, diversifikasiyasının inkişafından danışmaq olmaz. Hətta olan istehsal sahələri belə çökür, tənəzzülü uğrayır, böhrandan üzləşir. Çox sağ olun, Qutəkə xanım. Tofiq bəy. Təşəkkür edirəm. Mən bu mövzuya girməmişəm, əvvəl bu mövzuya bilavə sadiyyəti olan bir lətfə danışım. Anası uşaqdan soruşur ki, atan damdan yıxılanda nə deyirdi orada? Uşaq deyir, ana, o dedi söyüşləri də deyim, yoxsa, deyir, yox, söyüşləri demə, bircə qalan hissəsini deyir, onda heç nə demədi. Azərbaycan iqtisadiyyatından nefti çıxanda geridə heç nə qalmır. Bunun üçün bir münəccim olmağa, ekspert olmağa, xüsusi bilgilərə sahib olmağa ehtiyac yoxdur. Baxırıq büdcənin gəlir hissəsinə, gəlir hissəsi hardan formalaşır, məsələ aydın. Amma sual yaranır. Nəyə görə İlham Əliyev Davosda məhz neft erasının bitdiyini, Azərbaycanda artıq post-neft erasının başlandığını deyir? Mən deyim, o psixoloji məngənə altındadır İlham Əliyev. Başqa şey deyə bilməz. Fikir verir. Ölkədəki bütün toplantılarda o, həmişə iş yerlərinin artırılmasından danışır və fantastik rəqəmlər danışır, gülməlidir. Bu dəqiqə adam başına 3, 4, 5 iş yeri düşür. O, ona görə deyir ki, çünki cəmiyyət işsizlikdən əziyyət çəkir. Nə qədər insanlar əmək mühacirətinə Rusiya gediblər, Türkiyə gediblər, başqa ölkələrə gedib. Elə bil acığına deyir ki, yox, bizdə iş yerləri çoxdur. Hansı ki, insanlar işsizlikdən əziyyət çəkirlər. İlham Əliyev bilir ki, onu
ölkə cəmiyyətindən bərabər dünya ictimaiyyəti də həm demokratiyanın olmamasına görə, insan haqlarının pozulmasına görə, seçki saxtakarının olduğuna görə tənqid eləməklə yanaşı, iqtisadiyyatlarını da tənqid edirlər. Burada da tənqid nədən ibarət? Ölkədə monopoliya var, azad bazar mühiti yoxdur və Azərbaycan iqtisadiyyatı bir neft sənayesi üzərində qurulur. Necə ki Davosda dedi ki, bizdə insan haqları tamamilə təmin olunur, söz mətbuat azadlığı var, nə bilim, belə da Avropa bizə qibdə eləyə bilər. Həmin yalanların davamı kimi bu adam durdu, dedi ki, bizdə neft erası bitibdir. Neft erası nətər bitə bilər? Hələ, bəli, bu dəqiqə dünyada var, məsələn, artıq gözləntilər var ki, yaxın 20-30 ildə bu neft erası sona çata bilər. Ona görə ki, alternativ enerji mənbələri sürətlə inkişaf edir, günəş enerjisi, külək enerjisi, digər enerjilər, acaqla işləyən avtomobillərin istifadəsi qadağan olunacaq. Bu, gələcəkdə olan bir perspektivdir. Azərbaycanda isə bu real görünmür. Ona görə Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini icra edən İlham Əliyevin belə deməsi gülüş doğru, acı gülüş doğru ki, yaxşı sən bu adam bu yalanları hər yerdə danışırsan, hökmən mi lazım idi ki, bu Davosda da danışasan bunu? Ehtiyac yoxdur. Və beləcə, bax, bizi dünyanın gözündə daha da biabır edirlər, daha da əhəmiyyətsiz bir dövlət, marginal bir dövlət səviyyəsinə gətirirlər və bu şeydə bunlar başa düşmürlər ki, bu yalanlarla, bu qadağalarla, bu qara siyahlarla, can atmalarla Azərbaycanın ən ciddi problemi, ən əsas problemi, Qarabağ problemi həllindən bir uzaqlaşdırırlar. Çünki biz dünyada özümüzə normal tərəfdaş tapa bilmirik. Belə bir dövlətlə, başçısı belə yalan danışan dövlətlə heç kəs tərəfdaş olmaq istəməz, heç kəs oraya investisiya yatırmaq istəməz, heç kəs ona dəstək ola bilməz. Təəssüf ki, bax bu İlham Əliyevin bu yalanlarının ümumilikdə bizim Azərbaycanın problemlərinə ciddi əngəllər yaradır. Onları daha da dərinləşdirir. Azərbaycanın qara neftinin üzünü bu hakimiyyət qara elibdir. Neftin də üzünü qara elədilər. Çünki bu neftdən gələn pulları heç olmasa 10% Azərbaycan iqtisadiyyatına, Azərbaycan xalqına sərf eləsəydilər, yenə bir xalq bunun nəticəsini hiss eləyərdi. Mənasız projelərə, mənasız layihələrə və ən çoxu da özlərinin xaricdəki gizli hesablarına yığdılar. Bəhlə Cəmil müəllim dedi, təkcə Beynəlxalq Bankın işin araşdırılmasında məlum oldu ki, bu adamlar nə qədər pul uğrayıblar bu ölkədən. Sadəcə duru yerdəncə götürürlər, nəyətdən gələn pulu köçürlər öz hesablarına, orada nə sızqıntı Azərbaycan xalqına çalışır, onu çatır, onu da bir də çox görürlər. Ona görə Azərbaycan xalqı da çalışmalıdır ki, İlham Əliyevin neft erasının bitdiyi haqqında yalanlarına qulaq asmaqdansa, Əliyevlər erasının bitməsinə nail olsunlar. Çox sağ olun, Tofiq bəy. Gəldik, çıxdıq son mövzumuza. Yaxşı xəbər, heç nə həll olunmasa da bu məsələdə bizdə irəliləyiş var. Orfoqrafiya komissiyasının verdiyi qərar və nəhayət ki, Azərbaycan dilində çoxdan gözlədiyimiz dəyişikliklər öz yerini aldı. Dəyişiklikləri siz, münasibətiniz necədir? Artıq qəbul etdinizmi onları, siz də onları bundan sonra tətbiq edəcəksinizmi? Yəni, yaxşı xəbərdir, əgər bizim orfoqrafik lüğətimiz bu cür mütəmadi olaraq yenilənirsə. Bilirsiniz, Kerim xanım, bu 1958-ci ildə orfoqrafiya komissiyası bir toplantıda təklif verdilər. Komissiyanın sədri onda Akademik Məhəmməd Arif Dadaşzadə idi. Onda bir təklif verdilər ki, bəs Arif müəllim, bütün türk xalqlarında, çox üzr istəyirəm, bu uzun qulaq eşkək bir şığla yazılır. Bəli. Gəlin biz də bir şığla yazaq. Arif müəllim deyir ki, olmaz. Deyirlər, niyə? Deyir, bizdə elə adam var ki, ona bir şığla bəs, üç, iki şığla bəs eləmir. İndi mən bilmirəm yeni bu orfoqrafiya komissiyası troll sözünü salıb bu yeni orfoqrafik dəyişikliklərə ya yox. Bu günləri Azərbaycanda ən modda olan söz trolldur. Bilirsiniz, bu ölkədə azad düşüncəyə yer qalmadığı üçün, məsələn, tutalım deyək ki,
İlham Əliyev özü elə bilir ki, sərəncamla pambıq yetişər. Bu, bu orfoqrafiya komissiyası da sərəncamla dili dəyişmək istəyirlər. Dili cilalayan xalqdır, millətdir. Yəni, orfoqrafiya komissiyası laf məsələn tutalım deyə bir 10 dənə qərar versin, bu, bu söz belə olmalıdır. O, xalqın, millətin dilində cilalanmış söz ki var və ədəbiyyata stimul verən söz lüğəti ki var, bunu cilalayan xalqdır. Orfoqrafiya komissiyası deyil və bu birincisi komissiya nə isə dəyişdirirsə, bunu bir ümumxalq müzakirəsinə verməlidir. Bu xalqın öz sözün, öz səsin eşitməlidir ki. Cəmbər, yəqin öz aralarında müzakirə ediblər də. Ümumiyyətlə mən sizə deyim ki, din islahatları həmişə böyük ziyan gətirir. Yəni bu dil elə bir sahədir ki, bu islahatla başa gələsi bir şey deyil. Bax, bir anlığa 20-ci əsrin əvvəlindəki dillə müasir dili qoyaq yan-yana. Heç müasir dili qoymayaq. 20-ci əsrin əvvəllərindəki dillə deyək, Cəfər Cabbarlının piyeslərinin dilin, Aydının dilin, Oqtay Eloğlunun dilin qoyaq yan-yana. Görürsünüz, qısa zaman fasiləsində millət xalq dili necə cilalandı və hardan hara gəldi. İnanın ki, bu böyük təbəddülat, dildə olan bu böyük təbəddülat nə orfoqrafiya komissiyasının fəaliyyəti nəticəsində olmuşdu, nə sərəncam verilməmişdi, nə də digər bir inzibati tədbirlər görülməmişdi. Çünki tarixin hərəkət verici qüvvəsi kimi xalq tarix səhnəsinə çıxmışdı. O çox digər sahələrlə bərabər dilin də cilalamışdı. Bu günləri Azərbaycan ədəbiyyatı böyük böhran keçirdir. Mən hesab eləyirəm ki, dilin böyük faciəsi budur. Yəni, ədəbi dili cilalayan gözəl, intellektual, bədii cəhətdən tamamlanmış və millətin dilə olan tələbatın yerinə yetirən o bədii əsərlərdir. Məsələn, o nəsrin lirikası var. Hani o nəsrin lirikası? Bu günləri ədəbiyyat böhran keçirdirsə, böyük mənada dilin inkişafından danışmaq və yaxud hansısa bir orfoqrafiya komissiyasının qərarı ilə inzibati bir yolla dilin inkişafından danışmaq çətindir. Bircə şey deyim sizə ki, baxın çap olunan qəzetlərə, saytlarda gedən yazılara baxın, nə qədər səhvlər var. Bu böyük fəlakətdir. Bu, savadsızlığın kütləviləşməsidir. Buyurun Gültəkin xanım, bu sizin sahə idi. Mən biraz daha çox müdafiə elədim. Barədə demək istəyirəm. Siz divardan asılıb mı təzə sözlərin necə yazılışı? Mən onu görmürəm çünki. İçxan, bəli, bəli. Bundan sonra xahiş edirəm. Mən məsəl üçün maşın sürürəm. Sürücüyə mənə sürana deyə müraciət eləməlisiniz. Qadın sürana deyiləm. Və deməli, dənizdə geyindiyimiz çimərlik geyimləri geyçim adlanacaq və s. Yazım onu burada. Siz, əslində mən onu demək istəyirəm, bir balaca burada fərqli bir situasiya yarandı. Sözsüz ki, belə müzakirələr gedirdi və belə təkliflərdə bulunan bizim deməli, dilçilərimiz də var idi və onlar təklif edirdilər ki, məsələn, paltar asıldanında, paltar asmaq üçün istifadə edən o rusca biz ona şpilka deyirik, onun adını ipə zor qoyaq, bəli, belə təkliflər var idi. Amma görünür cəmiyyət çox vaxtında tutdu bunu, çox ciddi bir belə deyək də rişxənd obyektinə çevrildi və mən oxudum ki, yəni artıq dilçilərin üstünə bununla bağlı təksib verilib ki, yəni heç bir belə dəyişiklik gözlənilmir, heç bir
ciddi yəni belə islahatlar keçirilmir. Yəni bu məlumat təqsim edilir. Bu məlumatı hətta yayanlarla bağlı yəni müraciət olub ki, bu məlumat hardan qaynaqlanıb onu araşdırırlar. Amma istənilən halda, Sevinç xanım, mən sadəcə bir şey demək istəyirəm. Yəni bir yaxşı bir söz var, el sözü var, deyir, düzəlmişdir hər yaradımız, qalmışdır saqqallar ağımız. Biz bayaqda ölkədə olan işsizlikdən, yoxsulluqdan, ədalətsizlikdən, haqsızlıqdan, zülmdən, məhrumiyyətlərdən danışırıq, biz anaların öz övladları qarşısında xəcalətli olub intihar etməsindən danışırıq, biz bayaqdan tələbələrin öz təhsil haqqını verə bilməyib, arzuları puç olub intihara sürüklənməsindən danışırıq və indiki vaxtda orfoqrafiya qaydalarının dəyişməsi nə dərəcədə aktualdır, nə dərəcədə vacibdir. Ümumiyyətlə, bu problem ümumiyyətlə heç vaxt xüsusi aktuallığı ilə seçilmir. Ümumiyyətlə, orfoqrafiya qaydalarının əsas dünyada tətbiq olunan üç prinsipi var. Yəni, xalqlar orfoqrafiya qaydalarını müəyyənləşdirərkən üç prinsipdən istifadə edirlər. Ya tarixə ənənəvi prinsipdir. Yəni, tarixən necə yazıblarsa, bugün də elə yazmaqda davam edirlər. Məsələn, ingilis dili haqq deyirlər ki, ingilislər Manchester yazırlar, Liverpool oxuyurlar. Tamamilə fərqli bir sistemdir. Morfoloji sistemdir. Yəni, rus dilində olduğu kimi, məsəl üçün, şəkilçilər, söz önləri, predloglar, prefikslər və s. bunları düşünə-düşünə, yəni onları nəzərə alaraq yazılır, morfoloji qanunluqla nəzərə alaraq və fonetik prinsipdir, yəni səsləndiyi kimi sözlər yazılır. Azərbaycan dilində, türk dillərində də daha çox fonetik prinsip əsasən sözlər, səslər qeyd alınır. Mən sadəcə onu demək istəyirəm ki, məsələn, siz indi Amerika Birləşmiş Ştatlarında yaşayırsınız, Amerika Birləşmiş Ştatlarını, ingilis dilini çox gözəl bilirsiniz, ölkəni tanıyırsınız, Sevinç xanım, yəni neçə əsrlərdir ingilislər, məsəl üçün, Dota deyirlər, dört hərf səsdən ibarət yəni bir sözdür, səslənişi belədir, 8 hərf yazırlar. İndi bu ingilislərin Dota sözünü 8 hərflə yazmağı İngiltərənin inkişafının qarşısına alıb, yoxsa Amerika Birləşmiş Ştatlarının iqtisadi uğurlanmaq. Ümumiyyətlə, Azərbaycanda Cəmil müəllim qeyd elədi, dilin problemi başqa problemdir. Dilin problemi ümumiyyətlə təhsildən qaynaqlanan problemdir. Son dövrlər Azərbaycanda nə filologiya sahəsində, dilçilik, ədəbiyyat sahəsində, ümumiyyətlə, humanitar elm sahəsində demək olar ki, heç ciddi uğurlar yoxdur, ciddi irəliləyişlər yoxdur. Ədəbi düşüncənin inkişafı ilə bağlı biz heç bir nailiyyət təəssüf ki, görmürük. Ümumiyyətlə, insanların ədəbiyyata meyli, insanlar kitab oxumurlar. Yəni, insanların ədəbiyyata meyli azalıb və bunun da təbii səbəbi var. Əgər insan qayğılar içindədirsə, insan problemlər içindədirsə, insan işsizdirsə, insan yəni övladının gündəlik ehtiyaclarını qarşılamaq problemi ilə üz-üzədirsə, onu soyuqda, yanvar ayının soyuğunda qızdıra bilmirsə, işıqsız qalıbsa, qazsız qalıbsa və üstəlik onun işığını da gəlib kəsirlərsə, qazını da gəlib borcu görə kəsirlərsə, belə bir cəmiyyətdə təbii ki, vətəndaşa qarşı hansı tələblər ola bilər? Ondan, yəni bilirsiniz, insanın yaşadığı mühit, insanın yaşadığı şərait onun düşüncə tərzini, onun təfəkkürünü formalaşdırır və onun formalaşmasına çox müstəsna təsir edir. Və indiki Azərbaycan şəraitində təbii ki, elmin inkişafı üçün, yəni indiki hakimiyyətlə, indiki idarə etməklə, indiki yönətimlə, nə elmin inkişafı üçün, nə o cümlədən filologi elminin inkişafı üçün, ədəbiyyatın inkişafı üçün, nə digər sahələrin, elmin digər sahələrin inkişafı üçün, nə də ümumiyyətlə iqtisadiyyatın inkişafı üçün, ümumiyyətlə, həyatın, yəni ölkə həyatının dirçəlməsi üçün bir işıqlı perspektiv görünmür, işıq görünmür və belə bir vaxtda sizi inandırım ki, hətta mən bir dilçiyəm, bir filologam, hətta məni belə ən az düşündürən məsələ hansısa sözdə, məsəl üçün, seçki sözündə G və ya K hərfinin hansının yazılmasının daha önəmli olması məsələsidir. Yəni, ölkənin daha önəmli, daha mühüm problemləri var və biz o problemlərin həllinə çalışmalıyıq. Çox sağ olun, Kütəkin xanım. Tofiq bəy? Mən də öz fikirlərimi deyim. Əvvəlcə, mən bu dil komissiyasının yaxşı bir iş görəcəyinə inanmırım. Ona görə ki, o komissiyanın sədri İlham Əliyevdir, üzvləri Mehriban Əliyev, Ramiz Mehdiyev. Yəni, bu rəhbərliyin digər sahələrdə hansı uğurlara nail olduğunu bilirikmi? Yox, heç nə, hər sahəni körüyüblər. Qalmışdı dil sahəsi, orada girişiblər, oranı da pozacaqlar. Yaxşı şey gözləmirəm oradan. Amma mən razıyam ki, dil həmişə inkişaf edir.
Bəlk Cəmil mənim Cəfər Cabbarlının dilini müqayisə elədi. Mən razıyam ki, məsələn 70-ci, 80-ci illərdəki bizim yazı, danışıq dilimizlə indikin arasında xeyli fərq var. Bu obyektiv bir reallıqdır, dil inkişaf edir. Və əlaqədar da qurumlar olmalıdır. Bəlkə dili süni şəkildə dəyişdirmək yox, heç bir dilin korlanmasının qarşısına almaq üçün. Məsələn, bax, bəzi məsələlər var, mən deyim ki, mənə narahat edir və bununla bağlı və televiziya və radioda da bu Diləzada nəzarət edən bir qurum yaratmışlar. Ümumiyyətlə, bu dillə bağlı bir neçə qurum olmalıdır. Məsələn, deyirlər ki, mən hətta bir dəfə televiziyada işdim, Space-də ola ki, deyir, mən həbsxanada işdim, deyir, filan işlərin başlanılmasına start verilmişdir. Və baxırsan, bütün hamısı deyirlər ki, start verilmişdir. Amma bunu demək olar ki, başlanılmışdır. Və yaxud hadisə yerindən əhali təxliyə edilmişdir. Niyə təxliyə? Demək olar köçürülmüşdür o cəmaat. Yəni bu qədər. Və yaxud məsələn, indi də keçi də alırıq idman xəbərlərinə. İndi də idman xəbərlərinə keçirik demək olar da belə. Yəni, lazımlı şeyləri eləmək olar. Bu dilimiz yaxşı olmalıdır, yaxşı səslənməlidir, daha axıcı, daha rahat olmalıdır. Və amma bu dil komissiyasının o verdiyi təkliflərə baxanda alğı satqı, nə bilim, əsgər yerinə əsgər, özü də heç olmasa o məntiqlə çıxış eləmirlər ki, yəni artıq bu millətin, xalqın dilində belə oturuşub da keçib daha belə yazar. Məsələn, əsgər sözü göylə deyilən yerlərdə var, köylə deyilən yerlərdə var. Hər yerdə də alğı satqı deyilir. Niyə sözün bir səsinə alğı deyilsən, ikinci tərəfə satqı, qıyla, qıyla. Yəni, qaş düzəltdikləri yerdə vurub gözünü tökürlər. Ona görə, mən yenə dedim, o komissiyanın tərkibinə baxanda oradan xeyri bir şey gözləmək, dəymək. Çünki bu dil məsələsi sırf mütəxəssislərin işi olmalıdır. Elmər Akademiyası, dilçilər, dil ustaları var, yazıçılar, şairlər, bu sahənin adamları. Məsələn, Rusça təhsil almış adamlar durub, məsələn, Azərbaycan dilinin, Azərbaycan türkçəsinin təkmilləşməsi üçün də çalışacaqlarsa, bu parodiyadan başqa bir şey deyil. Ona görə o dil qurumunun heç bir təklifinin real və mənfəətli xeyri olacağına inanmıram və digər sahələr kimi oranı da bərbad edəcəklər, çalışmalıyıq, onlardan qoruyaq. Çox sağ olun. Mən sadəcə bir şey əlavə eləmək istəyirəm ki, yəni burada orfoqrafiya deməli, qaydalarının dəyişməsi məsələsi ilə dilimizdə o yeni sözlərin dilimizə yeni sözlərin gətirməsi bunlar iki ayrı fərqli məsələlərdir. Yəni orfoqrafiya qaydaları normativ xarakter daşıyır. Onlar dəyişirsə hamımız məcburi qaydada onlara riayət etməliyik, öz yazılı nitqimizdə onlardan istifadə etməliyik. Bu qaydaların dəyişməsində mən heç bir zərurət hələ ki görmürəm. Əksinə dəyişəcəksə bu çox sərt bir istiqamətə dəyişəcək. Orta məktəb proqramları nəzərə alsaq, orta məktəbdə o xüsusilə normalaşmamış dil elementlərinin, dialektlərin, ləhcələrin dərslik proqramlarına yol açmasını, kütləvi şəkildə tədris olmasını nəzərə alsaq, burada mən heç bir yaxşı perspektiv görmürəm. O ki, qaldı məsələnin ikinci hissəsi, yəni dilə yeni sözlərin daxil olması, söz yaradıcılığı, bu təbii bir prosesdir. Dil canlı bir orqanizmdir, insan orqanizmi kimi canlı bir orqanizmdir və dil özünü daim tənzimləyir, dil özü yenilənir. Hansı sözlərə dildə zəruri tələbat yaranırsa, insan orqanizmi, insan necə ki, məsəl üçün, hansı vitaminlərə, hansı minerallara ehtiyac duyursa, həmin qidalara meyil eləyir. Çünki onun da tələbatı var orqanizmdə. Dil də təbii bir orqanizmdir. Dilin əgər sözə ehtiyacı varsa, o təbii yolla dilə daxil olur, həmin proses gedir. O Cəmil müəllimin dediyi proses gedir, təmizləmə prosesi gedir, saflaşma prosesi gedir, dilin durulması prosesi gedir və bu prosesi aparıcı qüvvəsi o dilin qələm sahibləridir, şairləridir, yazıçılarıdır, ziyalılarıdır, elm adamlarıdır. Mən elə gəlir ki, bütün bu, bunu islahat mı adlandıra, bu proseslərin daha bir əhəmiyyəti həm də nəsillər arası o bağlılıqdır ki, biz onu gərək qaçırmayaq, itirməyək və eyni zamanda dünyada yaşayan azərbaycanlılarla əlaqədir. Məsələn, mən şəxsən məktəbdə, belə deyək ki, yaxşı oxuyan qız olmuşam. Mənim çox güclü Azərbaycan dili müəlliməm olubdur. Allah rəhmət eləsin, Ramizə müəllimə İsmailova. Və bizə bir sürü həmin o apostroflara görə, o hecanın köçürülməsinə görə, o qədər bizə dərinliyi ilə bunları öyrədirdi ki, və mən apostrof yığışdırılandan sonra, hələ də əlim, inarsın, o cürət yazanda, vüsət yazanda, yenə də əlim gedir o apostrofa əlavə eləməyə. Və mənə elə gəlir ki, biz həm də bunu düşünməliyik ki, bizim nəsillərimiz arasında
bağlılıq olsun. Bizim övladlarımız, nəvələrimiz bugünkü kitabları oxuyanda əziyyət çəkməsinlər. Və ələxüsus da bizim Azərbaycanların yer kürəsində, bütün ölkələrdə yaşaması və Azərbaycanın özündən daha çox İranda böyük bir Azərbaycan icmasının yaşaması. Bütün bunlar nəzərə alınmalıdır və yəqin ki, mən o sizin dediyiniz kimi Gültəkin xanım biraz ingilis sayağı mövqe tutardım. Hər halda qoruyub saxlamaq və dəyişməyə çalışmamaq elə bunun adına islahat qoyardım. Dil məsələsi ilə bağlı o mənzərənin ən aydın göstəricisi dərsliklərdir. Və bu günləri bizim orta məktəblərdə keçirilən, tədris olunan dərsliklər hansı vəziyyətdədir? Siz inanın ki, kiçik imtahanlarla, bəzi, məsələn, tutalım 10% çıxmaq şərti ilə, bu bir cəza dilidir, şagirdi cəzalandırmaq dilidir. Və bu bilmirəm, bu dilin adını necə qoymaq? Axı vaxtilə bu fizika kitabı, riyaziyyat kitabı, bu nə bilim kimya kitabı daha anlaşıqlı idi. Şagird bunu daha aydın başa düşə bilirdi. İndi deyək ki, o tarixdir, ədəbiyyatdır, coğrafiyadır. Burada milli faktorlar biraz güclü idi. Amma bu günləri, məsələn, lap o ibtidai siniflərdə hansı sözlər gətiriblər və elə söz birləşmələri, elə mürəkkəb sözlər gətiriblər. Ay canım gözüm, əgər bunu bacarmırsınız, 20-ci əsrin əvvəllərində o yazılmış gözəl dərsliklər ki var idi, dili axıcı, cəlb edici, şagirdin ruhuna otururdu. Oradakı şeirlər, kiçik hekayələr. Bilirsiniz, bu günləri bizim tədris proqramlarımız bu bir cəza üsuluna çevrilibdir. Bundan qaçmaq lazımdır. Siz dediniz, o apostrof yığışdırılıbdır, sətirdən sətirə keçməklə bağlı. Hansısa problemlər var. Bu sətirdən sətirə keçməyə bunu çox dərinləşdirmək lazım deyil. Harda ki, dəftərin icazə verilməyən yeri qurtardı, orada da o bir sətirə keçmək lazımdır. Bunu böyük belə bir problemə çevirmək lazım deyil. Sadələşdirmək lazımdır. Məsələn, tutalım deyək ki, bax, yeni söz axtarırlar. Məhkəmə öz funksiyasını yerinə yetirmirsə, ona nə adlandırmaq olar onu? Deyək ki, hökumət ölkəni siyasi məhbus düşərgəsinə çevrilibsə, korrupsiyanın hüdudu yoxsa, monopoliya baş alıb gedirsə, bu idarəçilik formasının adını qoy dilçilərimiz tapsınlar da. Yeni bir vəzifə, yeni bir tapşırıq. Gülük hanım, siz nə demək istəyirdiniz? Sevinç xanım, görürəm ki, bu mövzu hamı üçün bir çox doğma bir mövzudur və mənə elə gəlir ki, biz hətta bu barədə ayrıca bir veriş də hazırlaya bilərik, hamının marağına səbəb oldu. İndi sadəcə olaraq onu demək istəyirəm ki, bu siz apostrofa toxundunuz. Bu apostrof ərəb dilində ayn səsidir, o həmin dildən keçən ayn olan sözlərdir, məsələn, feyir sözü, fəalun, şeir, şiarın. Yəni, onun götürülməsini mən məqbul hesab eləyirəm, normal, yəni onu normal qəbul edirəm, amma burada lütfən dayansınlar, yəni çox irəli getməsinlər, çünki irəli getsələr çox ciddi problemlər çıxacaq. Cəmil mənim qeyd edildi, orta məktəb dərsliklərində inandırım sizə. Yavaşlasınlar biraz. Biraz yavaşlasınlar. Uşaqlar demək olar ki, mən ona ləhcəlogiya deyirəm, uşaqlar ancaq ləhcə öyrədirlər. Yəni, siz təsəvvür edin ki, uşaq imtihan verir, 6-cı sinifin, 5-ci sinifin şagirdi test yazır, rüb imtihanı verir, sınaq imtihanı verir, sumativlər yazır və orada ondan soruşurlar ki, ağac dələndən sözünün düzgün tələffüzü hansıdır və uşaq mütləq ağac dələndən variantını göstərməlidir ki, ağac dələndən sözünün düzgün variantı ağac dələndən sözüdür. Geçim. Yəni, bu cür tələffüz olunmalıdır. Bəli. Ona görə mənim elə bu apostrofla dayansalar, kifayətlənsələr, biz onlara təşəkkür edəyərik, minnətdar olarıq. Mən çox şadım ki, biz axır ki, dördümüzdə belə bir sahə tapdıq ki, biz orada yavaşlamalıyıq. Yəni, bu çox böyük bir
Hətta dayanmalıyıq. Hətta dayanmaq da olar. Yəni biz çox sürətlə gedirik həqiqətən. Yəni biraz yavaşlayaq həqiqətən də. Mən sizə çox təşəkkür etmək istəyirəm. Çox sağ olun bu maraqlı söhbətimə görə və bir daha Bakıdan qonaqlarım, hörmətli ziyalılarımız Cəmil Həsənli, Gültəkin Hacıbəyli və Tofiq Yaqublu ilə biz bu gün bu axşam söhbət edirdik. Hamınıza gözəl həftə arzusu ilə. Sağ olun. Sağ olun. Biz də sizə və bizi dinləyənlərin hər birinə təşəkkürümüzü bildiririk. Sağ olun. Sağ olun.